Hər vaxtınız xeyir, dəyərli izləyicilərimiz. Bu saat olan xəbərlə buraxılışımıza davam edirik. Azərbaycan ordusunun raket və artilleriya qoşunlarının MISTA-S özyeriyən haubitsa heyətləri ilə döyüş hazırlığı məşğələləri keçirilir. Dəyərli izləyicilər, video keçid almazdan öncə hər birinizdən xahiş edirik ki, kanala abunə olun və videonu maksimum sayda bəyənin. Müdafiə Nazirliyindən verilən məlumata görə, həyəcan siqnali ilə qaldırılan heyətlər atəş mövqələrinin dəyişilməsi və şərti döyüş zamanı düşmən hədəflərinin koordinatlarının təyin edilməsi suallarını məşq ediblər. Döyüş atışları icra edən heyətlər şərti düşmənin müxtəlif məsafələrdə yerləşən hərbi texnikası və mühəndis fortifikasiya qurğularını məhv ediblər.